важно понимать, что эти изменения, они происходят не просто так, они происходят благодаря лечению, которое проводит ЮСЕФА, ну, я немножко. Срок, когда люди спрашивают, а на что можно рассчитывать, сколько времени может занять то или иное изменение, ЮСЕФ и я, мы отвечаем, что это зависит от многих факторов, связанных со здоровьем ребенка. И от возраста тоже очень важно. Поэтому человек – это не автомобиль, и невозможно там, знать, что… Ну, автомобиль можно просто починить, заменил какие-то части. Далее. У человека все совсем по-другому, поэтому все всегда индивидуально. У одних эти изменения происходят быстро, либо очень быстро, у других это намного дольше. Но как бы они происходят, и мы всегда радуемся, вот видим детей, какими они становятся через какое-то время, и иногда просто не верим своим глазам, потому что мы, как люди разумные, понимаем, что такого быть не может, таких изменений здоровья, но Бог считает по-другому, и происходит вот... То, что происходит, мы этому всегда невероятно рады. Потому что вот когда мы видим, какие происходят изменения в детях, это делает нас счастливыми. David Bey, ki, valideynlerin daha çok verdiği suallar budur. Ne kadar müddete uşaq sağalacak, düzelecek, ne kadar müddete evvelki halına qayıdacaq. Bunun üçün biz sadəcə olaraq həm Yusifa xanım, onu da qeyd edir ki, bu işdə uşaqların sağlığı məsələsində Yusifa xanımın çox böyük əməyi var. Demək olar ki, birinci iş ondan asılıdır. Və Yusifa xanım da, David bəy də hər zaman valideynlərə bunu deyirlər ki, yəni, vaxtı bizdən soruşmayın. Ola bilər ki, tez olsun. Ola bilər, lap tez olsun. Ola bilər ki, biraz vaxt uzun çəksin. Bu nədən asılıdır? Bir neçə faktordan asılıdır. Birincisi, uşağın sağlamlığı nə qədər yön verir onun sağalmasına. İkinci, elə valideynin özündən asılıdır. Üçüncü, uşağın yaşından asılıdır. Uşaq ola bilər ki, 7 aylıq gətiriblər, ola bilər uşaq 7 yaşında gətiriblər, ola bilər 17 yaşında gətiriblər. Və David bəy söylür ki, bu insandır, uşaqdır bu. Maşın deyil, avtomobil deyil ki, bunun motor hissəsində bir problem var. Apardıq onu, təmir elətdirdik, gətirdik. Axı, bu canlı orqanizmdir. Hələ biz danışırıqsa, danışmayan, reaksiya verməyən, əziz tamaşaçılarımız, axı, autizmlə əziyyət çəkən uşaqlar heç adamın gözünə baxmırlar, adamla ünsiyyətə girmirlər. Sən o uşağın bu dəqiqə hal-hazırda su istədiyini bilmirsən, çay istədiyini bilmirsən, niyə ağladığını başa düşmürsən və biz gəlirik birdən-birə mütəxəssisin yanına ki, mənim uşağıma de görüm, 2 aya sağalır mı uşaq? Bəli. 3 aya bu uşağı sağaldıb mənə verirsən mi? Yəni, sözsüz ki, o dedi ki, David bəy dedi ki, uşaqlar hər dəfə dəyişiklik olanda biz çox xoşbəxt oluruq, sevinirik. Yəni, onların işi bundan ibarətdir, onlar bunun üçün buradadırlar.